Ağatadaş Ağayevin qulağına nə olub? Ağlasığmaz iddia. Son dəqiqə xəbərlər üçün kanala abunə olmağı unutmayın. Xalq artisti Ağatadaş Ağayevin adı ətrafında yaranmış ajiotaj səngimək bilmir. Ötən gün Medere Hospitalının mühafizəçisi Nurəddin Cəllov tərəfindən döyülən xanəndə medianın diqqət mərkəzində qalmaqda davam edir. Yeni Sabah az xəbər verir ki, sosial mediada yayılan görüntülərdə xalq artistinin qulağındakı zədə nəzərə çarpacaq dərəcədə diqqəti cəlb edir. Hətta məlum insidentin bu zədə üzündən baş verdiyi iddia olunur. Ağatadaş Ağayevin qulağına nə olub? Yeni Sabah az bununla bağlı son dərəcə maraqlı məlumatlar əldə edib. Müğənninin yaxın qohumlarından biri saytımıza açıqlamasında son vaxtlar Ağatadaş Ağayevin xəstəliyinin şiddətləndiyini bildirib. Onun sözlərinə görə səhhəti ilə əlaqədar olaraq xanəndə stres və dərin sarsıntı keçirir. Bu isə onun tez-tez yaxın ətrafı, ailə üzvləri və dostları ilə münaqişəyə girməsinə səbəb olub. Qohumunun dediyinə görə belə xoşagəlməz hallardan biri də 3-4 gün əvvəl evdə baş verib və nəticədə Ağatadaş Ağayev qulağından yüngül xəsarət alıb. Müğənninin səhhətində baş vermiş dəyişikliklərlə əlaqədar olaraq yaxın ətrafının son günlər onunla daha ehtiyatlı davrandığı deyilir.